yine de bu hadis başka bir ibaretle beyan olunmuştur. Termizi öz sahihinde böyle buyurur. Peygamber aleyhisselam böyle beyan etmiştir. İnni tarikum fikum ma in temassaktum bihi len tazillu ba'di. Ey insanlar, ben içi emanet sizin aranızda koyup gidirəm. Eğer siz ona taraf sığınsanız, ondan möhkəm yapışsanız, len tazillu ba'di. Siz benden sonra azmarsınız, zelalete doğru gitmersiniz, azgınlığa doğru gitmersiniz. Ahaduhuma a'zamun min al-akhar. O öyle bir iki emanettir ki, biri birinden mahiyyetli ve ehemmiyetli emanetlerdir. Kitaballah hablum memdudun min as-sama ila al-ard ve itrat ahli beyti. Buyurdu ki Hazreti Peygamber, biri Allah'ın kitabıdır ki, Kur'an-ı Kerim Allah'ın rahmet ipidir ki, göydən yer üzüne çekilmiş ve insanlara hidayet sırağı ve nuri ilahidir. İkincisi ise ve itrat-ı ehli beyti. Benim ehli beytimdir. Len yeftariqa hatta yerda alel havz fanzuru keyfe tehlufunu fiha. Bunlar, bu iki emanet, ehli beyt ve Kur'an ta cennette havuzun kenarına kimi benim yanıma gelecekler ve bunlar birbirinden ayrılmayacak. Fanzuru, bakız görürüz, necə menden siz itaat edib ve təxəllüf etmeyeceksiniz. Bu hadisi Sünan-ı Tirmizi 5. cildində 663. səhvədə beyan etmiştir. Hadisin nömrəsi 37.788. Bu iki hadis mənə elə gəlir artıq kifayət edirlər ta bu sualın zihinlərdə cavabını tapmaqdan ötəri. Lakin növbəti sual, yenə də bu sual içindən sual doğulur. O da bundan ibarətdir ki, Səqəliyin hədisindən siz bunu deməkli ilə hansı bir məfhumu əldə etmək istəyirsiniz? Bizlərə hansı sözü çatdırmaq istəyirsiniz? Məgər bu bunu bildirir ki, siz peyambər buyurur ki, Əhl-i Beytin dalıca gediniz mi? Yoxsa bu bunu bildirir mi ki, onun peyambərin xəlifəsidir və vəsisidir? Biz ərz edirik ki, iki məfhumu əldə etmək olar. Birincisi budur ki, biz bunu əldə edirik ki, necə Qur'an-ı Kerim bizlərə höccətdir, dəlildir və sübutdur. Əhl-i Beyt əleyhimussalamın da Peygamberin Əhl-i Beytinin sözləri də bizim üçün dəlil və sübutdur. Və həyatımızın hər bir anında istər dini, istər ideoloji və əqidəti məsələlərdə olsun, istəyər əxlaqı, istəyər ictimai, istəyər siyasi, hər hansı bir məsələdə biz əvvəl müraciət etməli Qur'anı Allah'ın kitabına və sonra Hazreti Peygamberin rəvayətlərinə. Əgər bizim zihnimizdə yaranan suala cavab tapmasa, Əhl-i Beyt əleyhimussalamın sözləri Qur'an kimi və Peygamberin kəlamı kimi bizim üçün dəlil və hüccət sübutdur. İkinci məfhum ki əldə edirik, o bundan ibarətdir ki, necə Qur'an-ı Kerim heç bir xəta onda tapa bilməli, heç bir səhv, qələt Qur'an'da ola bilməz. Həmçinin Əhl-i Beyt əleyhimussalamın da sözündə heç bir səhv və xəta yol tapa bilməz. Qur'ana baxız, Qur'an-ı Kerimdə Allah Teala öz Qur'anın barəsində bunu bəyan edir. Fussilət surəsinin 42-ci ayəsində Allah Teala buyurur: "La ya'tihil batil min bayni yadayhi və la min xalfihi tənzilun min hakimin hamid." Qur'an-ı Kerim batil ona nə arxadan, nə də öndən yol tapa bilməz. O, hikmət sahibi tərəfindən, layiq olan Allah tərəfindən nazil olunmuş bir kitabdır. Təbii ki, Qur'an-ı Kerimdə heç bir şübhə yoxdur və bunu heç bir müsəlman da bugünə kimi deməyib ki, Qur'anda hansısa bir səhv vardır. Bəs əgər bir şəxsi ki, Allahın rəsulu tərəfindən o şəxsi Peyğəmbərin kənarında qoyursa və buyurur ki, Peyğəmbər bu şəxsdə Qur'an-ı Kerimdən ayrılmaz və Qur'anla o şəxsi sizin aranızda əmanət qoyub gedirsə, deməli, onda da səhv ola bilməz. Nətər ola bilər ki, Hazreti Peyğəmbər günahkar bir şəxsi Qur'anla müqayisə etsin, Qur'anın kənarında bir yerdə qoysun, desin ki, Qur'an da bu da ikisi də bir həqiqətdir. Ya günahkar deyil,
ya günahkardır. İki haləti vardır. Əgər günahkardırsa, biz deyək ki, onda Hz. Peygamber nəuzubillah səhv yolu vermişdir ki, ma yəntiqə anil hava in huva illə vəhyun yuha. Ki, Peygamberin şəhnindən nəuzubillah bu uzaqdır ki, Peygamber Əkrəm hansısa bir günahkar şəxsi gətirə bizlərə rəhbər müarif eləyə. Bəs ərz edir ki, Peygamber məsum bir şəxsi bizlərə tapışırıb getmişdir və ona xatir məsum əleyhissalamın da sözlərində heç bir xəta və şübhə yoxdur. Ola bilər bizlərə bu iddiadan sonra hansısa bir şübhə varid ola bizim zihnimizə və bu iradə bizə tutarlar ki, pəs onda siz bu yoldan istəyirsiniz, sübut eləyəsiniz ki, sizin imamlarınız Peyğəmbərin əhl-i beyti məsumdirlər və məsumdurlar, onların heç bir günahı yoxdur və nəticədə Peyğəmbərdirlər. Biz deyirik ki, xeyr. Peyğəmbər hökman deyil ki, hər bir günahsız şəxs Peyğəmbər ola. Siz əgər Qur'an-ı Kerimə nəzər salsanız, görərsiniz ki, Allah Teala Ali İmran Suresinin 42-ci ayəsində Həzrəti Məryəmin barəsində nə buyurur? Buyurur ki, Ya Məryəm, İnnə Allah əstafaki və tahharaki alə nisail aləmin. Ey Məryəm, Allah Təbarək və Teala Allah'ın mələkləri Məryəmə xitab edirlər. Ey Məryəm, Allah tərəfindən Məryəmin paç olmaqlığı və onun məsum olmaqlığı bəyan olunur. Və bütün dünya və ahirət aləmlərin qadınlarından üstün olmağını Allah Teala neynir? Bəyan etmişdir. Onda demək olar ki, bu ibarətlə və bu ayəyə əsaslanaraq deyək ki, biz Allah Teala Məryəmi pəs paç etmişdirsə, Peyğəmbər də bəyan etmişdir. Xeyr, Peyğəmbər, Məryəm Peyğəmbər deyildi. Və həmsinin Əimət Ələyhissalam da günahdan məsum idilər, lakin onlar Peyğəmbər deyildilər. İnşallah ki, Allah Teala bu məqamı da bizlərə və bizim xanımlarımıza bu iffəti versin ki, İnsan bir məqama çatır ki, Allah Teala bəyan elə ki və belə buyurur ki, Allah Teala səni pak etmişdir hər bir günahdan. Bu birinci demək olar sual idi ki, bunu ərz etdi və sualın artıq cavabını verdi. Lakin ikinci sual. Nə üçün Əli ibn Əbi Talib əleyhissalam Peyğəmbər Əkrəmin canişini və onun vəsisidir? Siz nəyə söykənərək, əsaslanaraq deyirsiniz ki, Peyğəmbəri Əkrəm Əli ibn Əbi Talib əleyhissalamı özünə vəsi seçmişdir. Biz deyirik ki, əlbəttə şiələrin nəzərindən, şiə əqidəsinə görə imamət, xilafət, Peyğəmbərin vəlisi və vəsisi olmalıq məqamı eyni Peyğəmbərlik məqamı kimidir. Yəni, necə Peyğəmbəri Allah Təbarək və Teala seçmişdir, imaməti də, imamları da yenə də Allah Teala seçmişdir. Yəni, imamət bəhsi bu cür deyil ki, Allah Teala seçməyə, insanlar özləri gələ, özünə neynələr, rəhbər seçələr. Çünki, əgər bu cür olsaydı, insanlar Peyğəmbəri də özləri seçərdilər. Niyə görə ki, bizim əqidəmizlə insan ilahi rəhbəri özünə seçə bilməz. Çünki insanlar caizül xətadır, insan günah edir. İnsan hansısa bir rəhbəri seçəndə, şayad onda, o seçimində hansısa öz şəxsi mənafiyini güdə. Amma ilahi tərəfindən seçilən şəxs sırf xalis insanların xeyrini, tamam insanların, bəşəriyyətin hidayətini və onların düz yolunu göstərən şəxs seçilməlidir. Necə ki, nübüvvət Peyğəmbəri Allah Teala seçdi, Allah Teala Peyğəmbərləri də seçməkdir, buraxıydı insanların öhdərsinə ki, insanlar hansı bir cəmiyyətə